videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Göze, nezere, emele, caduya inanmıram. Ama yuxulara çok inanıram. Yuxuda gördüm ki, kaynanamı vedreyle döyürəm. Bu ise o demektir ki, o bütün gücümü alıb. Publika Az bizim medyaya istinadən bildirir ki, bu sözleri emektar artist Elza Seyidcahan qonaq olduğu Xeyirli Axşamlar verilişində deyib. Sənətçi bildirib ki, kaynanası ailəsində elə bir şərait yaratmışdı ki, məcburiyyət karşısında həyat yoldaşından boşanıb. Stat. O zaman ərimdən boşanmamışdım. Mən anamla qalırdım. Uşaqlarımın atası isə anası ilə. Bizim boşanmaq fikrimiz yox idi. Sevib ərə getməmişdim. Məni həmin insana ərə vermişdilər. Mən də getmişdim. Ailə mənim üçün müqəddəs olduğu üçün ailəmi qoruyurdum. Aramızda qat-qat fərq vardı hər bir şeydə. Buna baxmayaraq deyirdim ki, uşaqlarımın atasıdır, ailəmdir. Qaynanam ərimlə boşanmaq vəziyyətini yaratmışdı. Özləri də mənə yalvara-yalvara qalmışdı. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.